Reading bölməsiyle davam edirik izahlarımıza. Əvvəlki videolarda dediyim kimi scanning və skimming bacarığından istifadə edərək readingləri həll etməyə çalışaq. Deməli, ümumi bütün mətni oxumuruq, yenə açar sözlərlə tapmağa çalışırıq. True false-lardan başlayırıq. Birinci cümləmiz belədir. More follows a well-balanced and evenly proportionate diet. Görək burada diet sözümüz açar sözdür. Gedirik biz mətndən baxıb görək diet hardadır. Ümumiyyətlə, bax bu formada açar sözlərlə siz tapmağa çalışsanız bütün mətnləri artıq vərdiş halına deməli çevriləcək və asanlıqla da imtahanda bunu tapacaqsınız. İndi diet sözünü tapaq biz. Baxın bu hissədə. His regulated diet. Baxın elə bu regulated elə balance sözünün sinonim kimi burada well balance sözünün sinonim kimi işləm. Deməli bu doğrudur. Bəli, qaydalı olaraq, mütəmadi olaraq deməli öz dietasını yerinə yetirirdi deyə bax bu qeyd olunub burada. Geçir ikinciyə. More does the religious ritual before a competition. Religious nədir? Dini ayin. Dini ayin, din ait bir gedək söz tapaq. Religious sözünü axtaracağıq. Amma ki, ola bilər ki, mətndə religious sözün özü olmaya bilər. Sinonimi verilə bilər. Baxın, indi deməli, bu hissədə bax, Müslüman sözü və burada pray. Pray dua etməkdir. Before a race. Burada competitions yazılıb, burada race yazılıb. Bir-birinin sinonimidir. Bəli, bu doğrudur. Yəni ki, Müslüman olduğuna görə, müsəlman olduğuna görə, yəni yarışdan əvvəl dua edir. Bu doğru. Daha sonra Mo uses a certain gestures when he wins a race. Müəyyən jestlərdən istifadə edir. Nə bax ki, qalib olur. Qalib olanda yarışda. Baxaq, bax gestures sözü burada var. Bu doğrudur, true. Yəni söz var deyəndə ki, ümumi olaraq, məna olaraq doğrudur da. Məsələn, bəzən baxırlar ki, bu söz burada var, burada da var, deməli doğrudur, yox. Görün nə deyir, istifadə edir. Bəlkə burada yazılıb istifadə etmir, burada da elə o mənanı çıxır deyə. Yəni mən ona görə deyirəm ki, burada var. Mo has a famous victory celebration just when he wins a race. Yəni bir məşhur qələbə qeyd etməsi var imiş jestlərlə. Deməli bu hissədə izah edir, necə qeyd edir. Daha sonra keçirik növbəti testə. Mo does weightlifting 2 times as heavy as his body weight. Body weight. Deməli, burada ağır qaldırmadan söhbət gedir. Weightlifti gedirik axtarırıq. Görək weighlift hardadır. Baxın, deməli, burada weightlifting. He can lift 1.5. 2 times deyir, 2 dəfə. Amma burada deyir ki, 1.5. Deməli, bu nədir? False-dur. Keçir 222-yə. Burada tamamlamalıyıq cümləni. Oregon yazılıb. Bu bir məkan adıdır. Xüsusi isimdir. Xüsusi ismin bir sinonim olası deyil. Elə özü olmalıdır. Gedirik bu Oregon sözünü tapaq görək hardadır. Baxın burada. Deyir, nəyə görə səbəbi nədir? Səbəbini tapmalıyıq ki, nəyə görə burada yaşamağı üstünlük verir burada yaşamağa. Baxın burada yazır. It is the perfect spot for him. A place where few people recognize him and where there is no media attention. Yəni media yoxdur, jurnalistlər yoxdur və az adam tanıyırmış onu. Ona görə cavabımız A. To avoid media, mediadan qaçmaq və public attention. İctimai diqqətdən qaçmaq üçün. Burada məsələn yazılıb ki, has lots of opportunities. Çoxlu şans var imiş ki, qatarla ora gedilsin. Məşhur atlet idi orada, atasına qoşulmaq üçün gedir və yaxud da məscidə gedə bilərdi. Bunların heç bir doğru deyil. 223-də isə bizə deyir ki, bir sual verir. Which factor does the man consider as the main formula of his achievements? Hansı faktoru Mo hesab edirdi ki, onun uğurunun formulasıdır? Gedirik, bu faktor görək hardadır. Ümumi artıq məna olaraq baxmalıyıq ki, görək bunun cavabını biz tapmalıyıq. Mətnə diqqət edirik. Formula, uğur, faktor, bunların sinonimi də ola bilər, özü də işlənə bilər, həmişə özü olmaya da bilər belə suallarda. Adətən sinonimlərdən də istifadə oluna bilər. Deməli, baxın bu hissədə. Key to his success, açar rolunu oynayır. Mo takes training very seriously. Deməli, nə edirdi? Çox ciddi yanaşırmış təlimlərə, yəni idmana. Bundan gedir söhbət və bu uğurunun açarıydı. Bu da formula deyir, faktor deyir, sinonimdir bir-birinin. Deməli, burada cavabımız nə olur? Y. 224-də dedicate sözü həsr etməkdir. Burada da onun definitionu B olacaq. 225-də isə deyir, burada bizə sual verir ki, daha da suallar verilib ki, bu sualların hansının cavabı mətndə var. Yəni bizə mətndə konkret olaraq deyir ki, bunun cavabı var. Why did Mo leave Somalia for England? Nə üçün Somalini yəni tərk edir? İngiltərə üçün tərk edir. Baxırıq başlıqda Somalia var. He moved to England, daha tərk etdi İngiltərəni, köçdü İngiltərəyə at the age of 8 yaşında. Nə məqsədlə, nə səbəbə? Baxın, ümumiyyətlə məstər, tool ifadə, to join. His father in London, Londonda yaşayan atasına qoşulmaq üçün. To join deməli, məqsəd bilinir, səbəb bilinir. Bir doğrudur. Where were most twins born in 2012? Bu yox idi. Belə bir məlumat yoxdur. Bunu çıxırıq. 3'e keçirik. What was Mo's aim when he was a teenager? Məqsədi neymiş teenager, yəni yetimə olanda? Baxın, burada yazıb ki, ikinci paragrafda. Mo's athletics talent was recognized at secondary school. But what he really wanted to do was to become a car mechanic or play for Arsenal Football Club. Deməli, baxın, burada da məqsədi bilinir onun. Teenager olan vaxtında
Daha sonra 4-də how long did Mo play for Arsenal Football Club? Burada nə qədər müddətdə oynadığı yazılmır. Sadəcə məqsədi olaraq yazılmışdı. 4 səhvdir. Məsələn, elə tələb ola bilər ki, Arsenal Football Club görür, burada da var, burada da var. Hə, bunun cavabı var, gedib götürür. Amma bu doğru deyil. Görün bizdən nəyi soruşur? Deyir, nə qədər müddət oynayıb Arsenalda? 5-ə baxırıq. Why did Mo want to become a car mechanic? Nəyə görə deyir? Yəni maşın ustası olmaq istəyib, maşın mühəndisi olmaq istəyir. Burada ancaq seçim olaraq deyir ki, ya bundan olacaqdı, ya bunu olmaq istəyirdi. Yəni bu ikisindən birini seçmək istəyirdi. Nə üçün olduğu yazılmayıb. Cavabımız 1, 3.